Salam dostlar, hamınızı 9 may 2021-ci ildən Qobustan rayonu ərazisindən salamlayırıq. Biz bura niyə gəlmişik? Məs Google xəritələrdə Çalov kəndi yaxınlığında belə bir struktura rast gəlmişdi. Qalaya oxşar struktur idi. Sonradan araşdırmadan baxdım ki, həqiqətən burada Çalov kəndi yaxını qala olub. Ona görə biz gəldik buranı baxmağa, ki görək burada nə var, nə qalıb, nəyə rast gəldik. Qalaya oxşayır fərq mənim bura. Gəldik bu Çalov kəndinin ətraflarına və burada o Google Earth-də üzərin tapdığı yerin yanına yaxınlaşmışıq və burada araşdıranda burada qalanın izləri görsənir. Yəni qala divarların qalıqlarıdır. Daşlar səpələnib ətrafa. Burada saxsı qabların qırıntılarını tapmışıq. Daha dəqiq tədqiqata ehtiyacı var buranın. Tarixin adını və yaxud da bilmirik. Adını bilmirik və ümumiyyətlə bu strukturun forması gərək qazıntılar zamanı daha aşkar görünsün. Amma görünür ki, ortada böyük bürç fason bir tikinti olub və onun ətrafında da qala divarları olub. İndi bunun yaxınlığında da bir dənə də qalaya oxşar bir yer var. Orada da çox güman ki, qala olub. Yəni, bunu daha geniş tədqiq eləmək lazımdır, amma çox maraqlı bir yerdir. Çox qədim bir yerə oxşuyur. Yəni, o saxsı qabların qırıntıları və ümumiyyətlə bu strukturun və landşafın nəzərə alaraq, demək olar ki, kifayət qədər qədim bir yerdir. Hal-hazırda bu qalanın mərkəzindəyəm və arxada görünən bu qəsr, hündür olan yer. Qəsrdir. Burada da baba şey görünür. Qalan divar izi. Baba bu divardır belə gedir. Baba var. Oradan da belə gəlir və burada birləşirlər. Bu o biri izi aşağı. Orada baba burada ərazidə çoxlu daşlar var. Bunlar hamısı ya qala tikiləndə ya da qala tikiləndən sonra əraziyə dağılmış daşlardır. Belə, gedək növbəti qalaya. Görək başımıza nə gəlir. Sağ olun.